Oktyabrın 25-də Azərbaycan Milli Elmlər Akademiyasının ümumi yığıncağı keçirildi. Tədbirdə Azərbaycan Respublikası Prezident Administrasiyasının Humanitar Siyasət, Diaspor, Multikulturalizm və Dini Məsələlər Şöbəsinin müdürü Fərəh Əliyeva, Amiyanın riyasət heyətinin üzvləri və Akademiyanın həqqi və müxbir üzvləri iştirak ediblər. İclasa Amiyanın prezidenti vəzifəsini icra edən akademik Arif Həşimov açaraq tədbir iştirakçılarını salamlayıb, ümumi yığıncağın gündəliyindəki məsələləri diqqətə çatdırıb. Ümumi yığıncağın müzakirəsində çıxarılan ilk məsələ Azərbaycan Milli Elmlər Akademiyasının yeni nizamnamə layihəsini təsdiq edilməsi haqqında olub. Məsələ ilə bağlı çıxış edən Amiyanın prezidenti vəzifəsini icra edən akademik Arif Həşimov bildirib ki, Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev Azərbaycan Respublikasında elm və təhsil sahəsində idarəetmənin təkmilləşdirilməsi ilə bağlı bəzi tədbirlər haqqında 28 iyul 2022-ci il tarixli fərmanı imzalayıb. Fərmanda elm və təhsilin qarşılıqlı əlaqəsinin möhkəmləndirilməsi və bu sahələrdə idarəetmənin təkmilləşdirilməsi məqsədi ilə mühüm struktur dəyişiklikləri yer alıb. Akademikin sözlərinə görə elm və təhsil sahəsində əsaslı struktur dəyişiklikləri ilə əlaqədar olaraq fərmanın 8-ci bəndinin Azərbaycan Milli Elmlər Akademiyasına akademiyanın ümumi yığıncaqda qəbul edilmiş yeni nizamnamənin 3 ay müddətində Azərbaycan Respublikasının prezidentinə təqdim edilməsi tapşırılıb. Fərmanın 8-ci bəndinin icrasının təmin edilməsi məqsədi ilə Amiyanın vitse prezidenti Nizamnamə Komissiyasının sədri akademik İsa Həbbəliyin rəhbərliyi ilə nizamnamə layihəsi hazırlanaraq Amiyanın ümumi yığıncağına təqdim edilib. Sonra Amiyanın vitse prezidenti Nizamnamə Komissiyasının sədri akademik İsa Həbbəli çıxış edərək Amiyanın yeni nizamnamə layihəsini təqdim edib. Bildirib ki, yeni nizamnamə akademiyanın işinin və elmi fəaliyyətinin yenidən təşkili ilə əlaqədar məsələləri, elmi təşkilatı proseslərinin tənzimlənməsi mexanizmlərini əks etdirir. Akademikin sözlərinə görə 14 maddədən və 228 bənddən ibarət olan yeni nizamnamə layihəsində akademiyanın strukturu, vəzifələri və hüquqları, akademiyanın ümumi yığıncağının, rəyasət heyətinin, elmi bölmələrin, regional elmi mərkəzlərin, elmi müəssisələrin, elmi xidmət müəssisələrinin fəaliyyət istiqamətləri müəyyən olunub. Akademiyaya seçkilərlə əlaqədar məsələlərə dair prosedurlar əhatə edilib. Daha sonra açıq səsvermənin nəticələrinə əsasən Amiyanın yeni nizamnamə layihəsi təsdiq edilib. Amiyanın riyasət heyətinin ümumi yığıncaqda qəbul edilmiş yeni nizamnamə layihəsinin Azərbaycan Respublikasının prezidentinə təqdim edilməsinin təmin edilməsi tapşırılıb. Tədbirdə akademik Arif Həşimov ümumi yığıncağın gündəliyindəki növbəti məsələnin Amiyanın prezidenti vəzifəsinə seçkinin keçirilməsi olduğunu bildirib. O bu vəzifəyə akademik İsa Həbbəlinin namizədliyini təklif edib. Amiya prezidentliyinin namizədlə bağlı akademiklər Akif Əlizadə, İsmail Hacıyev, Zemfira Səfərova, Kamal Abdullah və Amiyanın müxbir üzvü Misir Mərdanov çıxış edərək akademik İsa Həbbəlinin zəngin elmi təşkilatı fəaliyyəti, elm və təhsilin inteqrasiyası və inkişafı sahəsində bugünə qədər gördüyü işlər və şəxsi məziyyətləri barədə fikirlərini bildirib, onun namizədliyini dəstəkləyiblər. Sonra Amiyanın prezidenti vəzifəsində gizli səsvermə yolu ilə seçki keçirilib. Daha sonra akademik Fəxrəddin Qədirov səsvermənin nəticələrini açıqlayıb. Səsvermənin nəticəsinə əsasən akademik İsa Həbbəli yekdilliklə Amiyanın yeni prezidenti seçilib.